Vətəndaşlar tərəfindən hər hansı bir mübahisəli halın yaranması varsa, həmin halların palata nəzdində yaradılmış apellyasiya komissiyası tərəfindən baxılması nəzərdə tutulur. Bunu Maliyyə Bazarlarına Nəzarət Palatasının Nəzarətin Metodologiyası və Tənzimlənmə İdarəsinin rəisi Orxan İsmailov deyib. O bildirib ki, həmin komissiyada yekun qərar veriləcək. Burada da əsas məqam kimi siyahıda adı çıxmayan vətəndaşlar, əgər həqiqətən də məbləğin 10.000 dollardan aşağı olan hallar varsa, o halda adı çıxmayan şəxslərlə bağlı qərarlar qəbul ediləcək. Kompensasiya məbləği fərqli olan vətəndaşların sorğuları ilə bağlı qərarlar veriləcək. Ümumilikdə qaydalarda kompensasiyaların hansı formada ödənilməsi, nağd hansı hallarda plastik kartlar üzərində aparılması nəzərdə tutulur. Bundan əlavə, qaydalar həmçinin fəaliyyətdə olan banklar, bank olmayan kredit təşkilatları üzrə hesablanmış kompensasiyalar, eyni zamanda ləğv etmə prosesində olan bankların müştəriləri üçün hesablanmış kompensasiyaların necə ödənilməsi ilə bağlı məqamları əhatə edir.